into every set that you make. Böyle. Ve yeni faktlarına məhkəmənin gedişatına görə belə paylaşacağım. Yeni gəndən bütün faktları var. Hələ yəni paylaşmadığımız faktlar var. Saxlamışam məhkəmənin gedişatına görə onları paylaşacağım. Təbii ki 100% hamısını paylaşacağım. Sadəcə istəyirəm ki məhkəmə prosesə də baxım. Belə deyim də şonu Cərdən Ziyəddin müəllimdir. İndi mən o şonun prosesi maraqlı olmasını belə təşkil eləmək istəyəndə. Həm qoy cəmaat darıxmasın da, daha bu belə bir şey eləyib, qoy darıxmasın da. Necə bilirsiniz bu şov alınacaq? Əslində şov alınıb belə, demək olar alınır. Çünki adamı korrupsiya idarəsi araşdırır, nə bilim, Quba rayon məhkəməsində proses gedir. Həmçinin mən orada gedən işlərə böhtan kimi yazmışam güya, mən də burada iddiam olunuramsa, deməli elə bu şovunu alındırıb da. Amma indi nəticəyə baxaq da, bilmək olmaz. Cənab bəy, siz də niyə uzadırlar məhkəməni? Mənə elə gəlir ki, onu tutmaq istəyirlər. Sadəcə mənim ayağıma vermək istəmirlər. Elə President yaranmasın. İndi uzadırlar ki, nəsə bir başqa bir variantla həbs eləsinlər. Mən belə fikirləşəm. Çünki bu boyda faktı heç bir ölkə, heç bir... Mən bu faktları heç kəs qaldırmaz. Bu dövləti birbaşa etimaddan salan, birbaşa etibardan salan faktlardır ki, bu boyda faktlarına əgər bir adam oturubsa, hələ də icra başçı vəzifəsində oturubsa. Yəni bu düzgün alınmaz. Bunun siyasi tərəfi var, bunun sakinlərə, vətəndaşlara əks təsiri var. Yəni inanmıram ki, nə bilim, inanmıram ki, bunu belə buraxacaqlar. Çünki təkzib olunmaz faktlardır. Mən belə başa düşürəm ki, ədalət gözləyirsiniz də məhkəmədən. Olacaq mı orada ədalət? Valla, laf belə yox. İndi mənim də yalandan bir şey eləyəcəklər. Mənə də bir cəza filan verməlidirlər ki, o, belə deyim də, biraz başa-baş olsun. Amma hər halda mən gözləyirəm ki, məhkəmədən yox. Məhkəmə prosesi aparacaq, ancaq əslində o biri qurumlardan gözləyirəm. Çünki artıq kifayət qədər vaxt gedib. Bu boyda Qarabağ problemini 44 günə həll elədilər. Ziyəddinlə Cəmilin müsibəti hələ davam edir. 6 ay, 7 ay. Bu nədir ki? 200 kartdır, hamısı ortadadır, hər şey ortadadır. 100 nəfər belə dindiriblər bələdiyyə, nə bilim, 70, onlarla adam, 74 nəfər icra nümayəndəsi, öz müavinləri də adamın əleyhinə ifadələr verib. Yəni, bitirməlidirlər də, bəsdir bu boyda şov deyə belə pis görünür. Artıq pis görünür. Cənab bəy, siz də... Aksafadan Kürdəxanaya yolu gördük, Görənboydan Kürdəxanaya yolu gördük. Qubadan da Kürdəxanaya yol açıla bilər, bilməz. Həmin yolu Ziyəddin özü çəkib deyənə, biraz ola bilər ki, hələ o yolun da o detallarını qaldırsınlar. Çünki bu yaxınlarda həmin Quba yoluna yenə də pul ayırdılar. Bəlkə elə onu da araşdırırlar. Ancaq yol elə yaxşı görünür. Bir də Zəmir bəy, bu qədər şovdan sonra sizə bu kart məsələsi artıq dayandırılıb, ya hələ də davam elətdirilir? Var, var. Hal-hazırda da onun cibində olan kartlar var və hamısının nömrələrini də bilirik, adlarını da, hansı qurumundur, hansı kartlardır, necədir. Hal-hazırda da istifadə elədiyi kartlar var. Yəni, mən onu istəyirəm ki, barəmizdə məhkəmə hansı qətnaməyə çıxaracaq, həmin gün adlı siyahı ilə elan eləyim mətbuata. İnşallah. Sağ olun. Bütün dostlar da sağ olun gəlmişsiniz. Nə bilim, bu bir bəladır da düşmüşük. Biz belə ölkədə də olmuşuq. Görə yaxır nə olacaq? Bu da odan da çıxarır. Məni 5-ci məhkəmə prosesi də təhətlədimdir. Gördüyünüz kimi, növbəti ayın 24-də, sentyabrın 24-də növbəti məhkəmə prosesi təhətlədir. Səbəb kimi göstərirlər ki, Paraş tərəfləkinin səhəti ilə əlaqədar tərəfləş sağlıq məhkəmə prosesi fatihə çəkirlər. Da Ziyəddin Əliyevin məhkəmə şovu hələ də davam etməkdədir. Qədər adam da Cəlil Məmmədini dəstəkləmək üçün yığışır məhkəmə qarşısına. Sağ olun, çox sağ olun.